ordumuz Laçın və Şuşada düşməni mühasirəyə alıb açıqlama. Ordumuza dəstək üçün videonu bəyənin. Erməni dığaları bu cür videolara dislike atır. Unutmayın ki, sizin atdığınız hər bir like düşmənə zərbədir. Ordumuz Laçın və Şuşada düşməni mühasirəyə alıb açıqlama artıq demək olar ki, döyüşlərin axırıncı fazasıdır. Hesab edirəm ki, yaxın günlərdə döyüşlər bitəcək və qələbə bizim olacaq. Oxu24.com bildirir ki, bu sözləri redaktor Azı hərbi ekspert Əbuzər Əbilov Qarabağın azadlığı uğrunda gedən döyüşlərin hazırki vəziyyəti ilə bağlı danışarkən deyib. O, ordumuzun hər gün yeni əraziləri işğaldan azad etdiyini bildirib. Hər azad olunan ərazi strateji üstünlükdür. Əldə olunan üstünlük sayəsində düşmən böyük itkilər verməyə məruz qalır və ordumuz Qarabağın daha da dərinliyinə doğru irəliləyir. Bunu düşmən tərəfi də etiraf edir. Belə ki, dünən qondarma rejimin rəhbəri Arayk Arutyunyan öz xalqına vida müraciət edib. Bu da onu göstərir ki, hazırda Azərbaycan ordusu Şuşa və Laçın istiqamətində hər şeyi öz nəzarətinə götürüb və düşməni mühasirəyə alıb. Düşmən artıq çıxılmaz və çarəsiz vəziyyətə düşüb. Yaxın günlərdə müharibə qələbə ilə yekunlaşacaq və 30 illik həsrətə son qoyulacaq.